xahiş edirəm götürməyin. Artıq bu gündən etibarən Azərbaycanda mətbuat ölmüş sayılır. Azərbaycan mətbuatı sonuncu qanun layihəsi ilə bir yerdə, yeni media haqqında qanun layihəsi ilə bir yerdə bir dəfəlik tarixə qoşulacaq. Bu senzuradır, bu avtoritarizmdir. Hökumətin bizə nəzarətini istəmirik. Biz hökumətə nəzarət etmək istəyirik. Hökumətin bizə nəzarətini istəmirik. Hakim media dördüncü hakimiyyətdir. Yəni hakimiyyətin üç qanadına nəzarət edir. Amma mövcud qanunvericilik qəbul olunarsa bu qanun, bunlar mediaya nəzarət eləmək istəyirlər. Biz bununla bacardığımız qədər sivil mübarizə aparacağıq və barışmayacağıq. Mən bütün Azərbaycanda müstəqil medianın qalmasını istəyən hər kəsə, o cümlədən həmkarlarımıza, hansı ki bugün bizim yanımızda deyil, onların hamısını bu qanunun qəbul olmasına mani olmağa səsləyirəm. Keçin bağlı. Hər birində etiraz aksiyaları keçirdəcəyik və istəmirəm ki, bu qərar qəbul olunandan sonra bizi hüquq mühafizə orqanlarına üzrə qoyacaqlar və deyirlər ki, qanunsuzdur. Qədər. Könüllü də deyirlər, amma əminim ki, könüllü deyil. Acı vaksin məsələsində belə. Deyirlər ki, könüllüdür. Bugün könüllü vaksin vurdurmayan insan parkda oturmaqdan başqa dəstək edə bilirmi? Yox, biz öz peşə fəaliyyətimizi göstərə bilməyəcəyik. Gedəcəyik aksiyaya, tutsaqlayacaqlar ki, sizin presiniz reyestrdən keçməyib. Daha demokratik, daha mütərəqqi bir layihə üzərində iş getməlidir. Əsas tələblərimiz budur. Deyil, jurnalistika cinayət deyil. Jurnalistika cinayət deyil. Jurnalistika cinayət deyil. Jurnalistika cinayət.